Sentyabrın 12-sində Bakı Ağır Cinayətlər Məhkəməsində hüquq müdafiəçisi İlhamis Quliyevin növbəti məhkəmə prosesi keçirilib. İş üzrə şahid qismində Yasamal rayon polis idarəsinin əməkdaşı ifadə verib. İlhamis də bildirmişdi ki, yalnız o polis onun tutulmasında iştirak edib. Onu şahid kimi dindirdi və ondan sonra sənədlərin tədqiqi oldu və bir sıra vəsatətlər verdi. Məhkəmə bəzi vəsatətlərimizi təmin elədi, məsəl üçün kamera görüntülərinin alınması vəsatəti, əməliyyat işinin götürülməsi və s. oxşar vəsatətlər verdi və vəsatətlərimizin bir qismini təmin elədi. İlhamis bildirdi ki, onu tutarkən onu vurmuşdular, xəsarət izləri var, həmin xəsarət izlərinin istənilməsini də məhkəmədən xahiş elədiyi təmin elədi onu. Bildirdi ki, ancaq Rəşad onun tutulmasında iştirak edib, digər əməkdaşlar onun tutulmasında iştirak etməyib, tutularkən dərhal ailəsinə məlumat verilməyib, çox sonradan ailəsinə məlumat verilib. Həm məhkəmədə o kamera görüntüləri də baxdıq, şəxsi axtarış videosuna da baxdıq, orada da bildirir ki, ailəmə məlumat verin, demək ki, ailəsinə həmin gün məlumat verilməmişdir. İlhamis Quliyevin anası Şamama Quliyeva oğlunun şərləndiyini deyir. Oğlum çox qanunsuz, şərlənərək tutulub. İlhamizin nə narkotik alverçisi deyil, nə çəkəri deyil, narkotiklə heç bir əlaqəsi olmayan bir insanın narkotik heylə bir müsabiqə verdiyinə görə elə nətər müsabiqə vermişdir, elə onun başına heylə bir iş gətirdilər, şərləyərək gətirdilər, atdılar bura. Mənim üçün maraqlıdır elə. Bu narkotik hardan tapılır? İlhamizin cibinə qoyurlar, özü də deyir ki, video çəkilişdə də baxanlar oldu ki, bu mənim deyil. Polis tarəsinə gələndə sonra peyda olur cibində. Hüquq müdafiəçisi İlhamis Quliyev 2023-cü ilin dekabr ayında həbs olunub. O, narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə ittiham olunur. Həbsini siyasi sifariş hesab edir. Hökumət rəsmiləri isə bu iddiaları rədd edir. Ölkədə siyasi sifarişlə həbslərin olduğunu qəbul eləmir. Gülzar Məmmədli, Amerikanın səsi üçün.